2019-cu ildən icbari tibbi sığorta ölkə üzrə tətbiq edilə bilər. Artıq bu istiqamətdə mexanizmlərin hazırlanmasına başlanılıb. Azərbaycanda icbari tibbi sığortanın tətbiqinə dəstək layihəsinin təqdimatında İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev icbari tibbi sığorta zərfinə həyati vacib dərmanların salınacağını bildirib. Artıq bu istiqamətdə qiymətləndirmələrə başlanılıb. İcbari tibbi sığorta ilə bağlı qanunvericiliyə dəyişiklik edilməsi də nəzərdə tutulur. Təklifimiz ondan ibarətdir ki, məhz icbari tibbi sığortanın qanunu ilə bağlı yeni bir layihə olsun. Bu, təbii ki, parlamentdə müzakirələrdən keçməlidir. Və orada məhz hansı mənbələrdən vəsaitlərin toplanılması, hansı kateqoriya vətəndaşlar sığorta haqqı ödəməlidir, hansılar ödəməkdən istisnadır. Bu kimi layihədə nəzərdə tutulubdur. Və ümumiyyətlə, söhbət təkcə vətəndaşlardan toplanmaqdan yox, digər mənbələr də nəzərdə tutulur ki, yəni ki, dayanıqlı mənbələri necə müəyyənləşdirmək olar? Təbii ki, bu yeni bir şey olduğuna görə Azərbaycanda dövlət büdcəsi də buna uyğunlaşmalıdır.